Hadisə Şəki Qax yolunun 14-16 kilometrliyində baş verib. Belə ki, qəza zamanı Şəkinin Kişkənd sakini 1965-ci il təvəllüdlü Şirinov Məmməd Atamalı oğlu idarə etdiyi 66BB759 dövlət nömrə nişanlı VAZ-2101 markalı avtomobillə Şəkinin Göynük kəndi istiqamətində hərəkətdə olarkən İncə kənd ərazisindəki sərt döngədə idarə etməni itirib və avtomobili 10 metr hündürlükdəki körpünün dəmir məhəccərini qıraraq körpüdən aşağı aşırıb. Nəticədə avtomobildə olan sürücünün həyat yoldaşı 1970-ci il təvəllüdlü Şirinova Bahar İdris qızı, onların övladları 1992-ci il təvəllüdlü Şirinov Namiq Məmmədoğlu, 1993-cü il təvəllüdlü Şirinov Hümmət Məmmədoğlu və 2000-ci il təvəllüdlü Şirinova Cəlalə Məmməd qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Zərbənin gücündən sürücü elə hadisə yerindəcə dünyasını dəyişib. Xəsarət alanlar dərhal Şəki Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. İki nəfər ağır xəsarət alanların xəsarəti, onurğa sütunun qapalı travması və qapalı kəllə beyin travması. İki nəfər də yüngül xəsarət almışdır. Onların sifətlərin və əllərin sıyrılmış yaraları diaqnozu ilə qəbul şöbəsinə gətirilmişdir. Ağır xəstələr hal-hazırda Mərkəzi Rayon Xəstəxanasının reanimasiya şöbəsindədir. Müalicə və müayinə tədbirləri davam etdirilir. Qəza zamanı avtomobil tamamilə yararsız hala düşüb. Qəza şəraiti nəzərə alınaraq hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilas edicileri cəlb olunub. Qəzanın baş verməsinə səbəb ilkin olaraq avtomobilin yüksək sürətlə hərəkət etməsi və idarə etmənin itirilməsi göstərilir. Fakla əlaqədar Şəki Şəhər Rayon Polis Şöbəsində araşdırmalar aparılır. Qəzanın dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Sevda Rəsulqızı, Rasim Salehli, Təbriz Zəkəriyyəbəyli, Kanal S Xəbər.